Beside söz önüyle bağlı, içerisinde beside olan idiomlara baxaq. Be beside the point, yəni çox da önəmli olmamaq, danışılan mövzu ilə bağlı olmamaq, mövzudan kənar olmaq, əhəmiyyətsiz olmaq, söhbətə, mövzuya uyğun olmamaq. Yes, I know, it was an accident, but that's beside the point. Bəli, bilirəm, bu bir qəza idi. Amma bu çox da önəmli deyil. Yəni, bizim söhbətimizin mövzusu bu deyil. They took my words out of context, but that's beside the point. Onlar mənim sözlərimdən kontekstdən kənar istifadə etdilər. Amma bu çox da önəmli deyil. Beside yourself with something. Beside yourself ifadəsi with ilə işlənir. Yəni, özünü idarə edə bilməmək, özündən çıxmaq, özü olmamaq. He was beside himself with rage when I told him what I had done. Mən ona nə etdiyimi deyəndə, o qəzəbindən nə etdiyini bilmirdi və ya özünü idarə edə bilmirdi. Özündən çıxmışdı. They were beside themselves with excitement. Onlar həyəcandan nə etdiklərini bilmirdilər. Gördüyünüz kimi, beside idiomun içində olanda yanında mənasını ifadə etmədi. Tamamilə idioma uyğun olaraq mənası dəyişildi.